Milli TV çəkiliş qrupumuzla 2-ci Fəxri Xiyabanda şəhidlərimizin doğum gününə həsr olunmuş tədbirdə iştirak etdik. 2-ci Qarabağ Savaşında Azərbaycanın şanlı ordu sıralarında xidmət edən, vətən uğrunda tarix yazan cəsur igidlərimizdən, Kapitan Şikarov Nəcəf Şikaroğlunun və Baş Leytinant Bölük Komandiri Tankist Hümbətov Azad Arifoğlunun bugün doğum günüdür. Şəhidlərimizin doğum gününə həsr olunmuş tədbirdə Abşeron rayon icra hakimiyyətinin başçısı, iş adamları, şəhidlərin döyüş yoldaşları, qazilər və doğmaları iştirak etdilər. Fəxri Xiyabanda öncədən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edildi. Ziyarət zamanı tədbir iştirakçıları şəhidlərimiz haqda öz ürək sözlərini söylədilər və sonda şəhidlərimizin ruhuna dualar oxundu. الأحياء منهم والأموات اللهم اغفر لهم واغفرهم أمام الثانية والأمام ياسين صلى الله عليه وآله وسلم القرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم وسواء عليهم أأنذرتهم أم لم تنذرهم لا يؤمنون İnnama kundir. Sıraçlar, bugün biz müqəddəs şəhidlər xiyabanda bütün şəhidlərimizə dualarımızı, sevgimizi bildiririk və burada uyan bütün balalarımızın qanı, canı, bahası hesabına doğma torpaqlarımız Cənab Ali Baş Komandanın rəhbərliyi altında qısa müddətdə işğaldan azad edildi və bugün onların ruhları yəqin ki, ən şad olan onların ruhlarıdır. Çünki onların qanı tökülən torpaqlarımızda möhtərəm Cənab Prezidentin rəhbərliyi altında böyük quruculuq işləri gedir. İşğaldan azad olmuş bütün ərazilərimizdə yenidən qurma, şəhərlərin, qəsəbələrin, kəndlərin salınması, infrastruktur layihələri, aeroportların tikintisi, xalqımızın müqəddəs ziyarətgahının Şuşa şəhərimizin yenidən qurulması, Şuşanın Azərbaycanın mədəniyyət ocağı olaraq tamamilə bərpa edilməsi istiqamətində, müqəddəs ocaqlarımız olan məscidlərimizin bərpası istiqamətində ciddi işlər həyata keçirilir və mən elə sevindirəm ki, şəhidlərimizin ruhuna ən böyük hörmət xalqımızın, millətimizin, Möhtərəm Cənab Prezidentimizin ətrafında döyüşlərdə olduğu kimi bugün də sıx birləşməsidir və bu qələbənin nəticəsində əldə etdiyimiz torpaqlara yeni həyat verilməsidir. Abdülməlim, həqiqətən də bizim Nərmanovla şəhidlərini ən yüksək səviyyədə həməşə onları anırdı. O bizdən gedəndə həməşə yenə bizim yanımızdadır, görürsünüz, hamı buradadır ki, Abdin müəllim bizi qayb buraxmayıb, bizim yanımızdadır. Allah Teala şəhidlərimizə qanı qərək, rəhmət eləsin. Abdin müəllim işinə uğurlar arzu edir və biz heç vaxt biz darıxmayacaq, Abdin müəllim bizim yanımızdadır. Bir digər şəhidimizin də bugün ad günüdür. Kapitan Şikarov, Nəcəf Şikarovlunu. Əmisi Rüzgar müəllimə söz verilir. Şəhidlərimizin ruhu qarşısında baş əyib deyirik, yaşa Azərbaycanım, sənin xalqın, sənin millətin, igid millətdir və onlar son 300 ildə məhz Ali Başkomandanımızın rəhbərliyi altında şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına, müzəffər ordumuzun yüksək yürüşü nəticəsində Qarabağ torpağını azad etdi. Gözün aydın vətənim. Əziz valideynlər, sizin qarşınızda baş əyirəm 39 nömrəli məktəbin adından və bizim bugün sizin övladınızın adını daşıyan 6B sinifi gəlib şəhidin ruhu qarşısında baş əyir və onun adı bizim məktəb üçün və bütün Azərbaycan üçün ən yüksəkdə dayanan addır. Dünyada şəhiddən böyük ad yoxdur. Siz
Bilirəm, o ağrını mən də yaşamışam. Ağır ağrıdır. Amma xoşbəxtsiz siz, sizin övladınızın qanı bu torpağa tökülübdür. Allah balanızın ruhunu şad eləsin. Bir daha hamımız sizin qarşınızda baş əyirik. Təki bölünməsin, qoy ana vətən, ruhum sizinlədir, köçübdür vədən. Qoymadım düşməni girsin yurduma, fəxr eləməliyimlə, ağlama ana. Şəhidlik ən uca zirvədir inan, bunu təsdiq edib, müqəddəs Quran. Mən ona əl çatmaz, zirvədə duran, cənnəti bəxş edib, Rəbbim buluna, fəxr elə oğlunla, ağlama ana. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın, onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına aslanlar kimi döyüşən igidlərimizin tökülən qanı bahasına 30 il əsarətdə olan torpaqlarımız azadlığına qovuşdu. Bugün 2-ci fəxri xiyabandayıq. İki şəhidimizin doğum günüdür. Onun yaxınları, doğmaları, döyüş yoldaşları məzarı üstünə gələrək Şəhid Qarabağ ordenli kapitan Şərov Nəcəf Şərovlu peşəkar zabit idi. Naxçıvan hərbi liseyi ali hərbi məktəbin məzunu idi. Bakı Həmlə batalyonunun qərargah rəisi idi. Müharibə başlayan ilk gündən Füzuli istiqamətində öz taboru ilə döyüşlərdə iştirak etmiş. Füzulinin azad olunması, Cəbrail döyüşləri, Hadrutun xilas olunması, Xocavəndin azad olunması uğrunda rəşadətlə, batalyon taborla bir yerdə rəşadətlə döyüşmüşdür. Və 9 noyabr 2020-ci ildə Xocavənd Şuşa istiqamətində Şuşaya olan hücumun qarşısını alarkən şəxsi heyəti xilas eləmək naminə Erməni səngərinə düşmüş, Əlbəxa döyüşdə şəhid olmuşdur. Dövlət tərəfindən Qarabağ ordeni, vətən uğrunda medalı, Füzulinin azad edilməsi uğrunda Xocavəndin alınan medalları təltif olunmuşdur. Həmçinin şəhidimizin atası polkovnik leytenant Şərov Şər Nəcəfoğlu Qarabağ, 1-ci Qarabağ müharibəsi qazisidir. Qardaşı Kapitan Şərov Ehtiram Nəcəfoğlu, həmçinin o da zabitdir, kapitandır. Kəlbəzər istiqamətində 44 gün döyüşdə rəşadətlə döyüşmüş, Kəlbəzərin azad olunsun medalı ilə təltif olunmuşdur. Allah şəhidlərimizin hamısına rəhmət etsin. Kapitan Şərov mənim komandırım olub, bir yerdə döyüşmüşük. Komandırdan əlavə həmişə də qardaşımız olub, yəni heç ömrü boyu heç vaxt bizə yəni komandir kimi davranmayıb. Döyüş, bəlkə də yəni döyüşdə olduğumuza görə idi, silahdaş olduğumuza görə idi, onu bilmirəm. Yəni amma heç vaxt bizə yəni komandir kimi davranmayıb. Qardaş olub. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Həyata doymamış, dünyanı gəzməmiş, arzusu qəlbində bir igid yatır. Oğlum,
oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid allı bir oğul yatır. Toylarda qol açıb, azca oynamış. Leylisi qəlbində bir məcnun yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid allı bir oğul yatır. Övladdan doymamış, onu öpməmiş. Həsrəti qəlbində bir ata yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada Nəcəf adlı bir şəhid yatır. Səni tanımamış, məni görməmiş. Bizim üçün ölən bir igid yatır. Kapitan Şişarov, Nəcəf Şişarovlu, Allah rəhmət eləsin. Mənim dostumun komandiri olubdur. Yəni, çox rəşadətlə vuruşub. Yəni, ondan bir yerdə döyüşüb. Dostum yaralanıb onun yanında. Çox məharətli bir insan olub. Allah rəhmət eləsin bütün şəhid valideynlərin qarşısında, şəhid alaların qarşısında səmimi qəlbimə baş əyirəm. Allah hamısına səbir versin. Şəhid hamımızın şəhididir. Bütün şəhidlərin ruhu qarşısında səmimi qəlbimə baş əyirəm və qazilərimizə Allahdan şəfa diləyirəm. İnsan dünyaya gələndə birinci kəlməsi ana olur. Sonra beşiyi öyrənirik. Sonra torpağı öyrənirik, sonra vətəni öyrənirik. Bu 5 hərfli söz bizim üçün ən müqəddəs söz olub. Bugün həmin o 5 hərfli sözə bir dənə də söz əlavə olunub. Şəhid. Eyni şeydir. Deməli, əgər bu vətən varsa, bu vətəndə yaşayırsansa, bu vətən üçün canını qurban verirsənsə, deməli, onu da nəzərə almalısan ki, sənin mütləq şəhidin olmalıdır. Bütün şəhid olan oğulların qarşısında hamımız baş əyirik. Bütün o şəhid analarının qarşısında baş əyirik. Bugünkü gündə böyüyən övladlarımıza da bircə şeyi tərbiyə edirik. Bircə şeyi öyrədirik ki, vətənimizi sevin, onu qoruyun. O torpağın üstündə gəziriksə, bilin ki, hansı bir şəhidlərsə ora qanı tökülüb, o torpağı müqəddəs sayın. Əgər vətən varsa, deməli, şəhid də var. Şəhidlərimiz artıq gözəl məqama ucalıblar. O məqam da hər insana bəxş olunmur, nəsib olunmur. Bu qəhrəman anaların, bacıların qarşısında baş əyirik. Onlara Allahdan səbir diləyirik. Onların adlarına kitab yazılacaq, küçələr veriləcək, onların adlarına xatırlanacaq hər zaman. Ona görə mən bir də qarşınızda baş əyirəm. Sədat evinin adından baş əyirəm. Sizə Allahdan səbir diləyirəm. Siz qəhrəman analarsınız. Qəhrəman millətin, qəhrəman anaları. Hərbiyə yəni həsr eləyib. 13 yaşından evdən hərbiçi kimi, yəni Naxçıvanska adına hərbi listəyə qəbul olub. Sonra ailə hərbi məktəbi bitirib. Ondan sonra Qusarda, Füzulidə, yəni ön cəbhələrdə xidmət etmişdi. Həmişə də arzusu olub ki, Ağdamı düşmən tapdağına, yəni düşmən əsilindən xilas etsin. Müharibədə də arzulayıb ki, yəni gedirik Ağdama. Sənan orada da zəng eləyəndə deyirdik ki, yəni Sənan neynirsən, necədir vəziyyət deyirdik. Niyə məhz Ağdamı tarix yazırıq? Biz Ağdamlıyıq, hə, ümumi torpaqlarımızı. Yəni o hələ deyib ki, mən Şuşaya girək, Şuşada sizə qonaqlıq verəcəm özüm. Sənanın ən böyük arzusu deyirdi ki, bacı, mən general olacağım. Yəni evdə hamıya deyirdi ki, general olacağım. Müharibədə də öz şücayətini göstərib, yəni ermənilərin iki tankını, sanitar maşınını vurub. Yəni, həm canlı qüvvəsini məhv eləyibdir, Sənan güllənin yox, topun qarşısına tək çıxıbdır, yəni tankların. Bəli.
da analarımıza danışdım. Əsəd mənə xəbər verəndə ki, müharibə qutardı. Əsəd özü çox dini uşaq olub, dindar uşaq olub. 6 yaşından Quran əhli olub, Quran oxuyan olub, ibadət əhli olub. Əsəd 10 yaşından oruç tutan olub, belə bir uşaq olub. Yəni, müharibənin bitməyən mənə deyəndə mən durdum, şükür namazı qıldım və şükür səcdəsinə getdim ki, ilahi çox şükür ki, müharibə bitdi. Demək, mənim oğlum həmin günüm son gün şəhid olub Əsəd. 2-3 saat qalmış müharibənin qutarmağına. 40 gün döyüşdə olub Əsəd, 40 gün döyüşüb. Adın ölümsüz qoymuşdular. Həmlə taboruna qoşulub orada gedəndə. Nə qədər Əsəd çox böyük cəsurluqlar eləyib o 40 gün ərzində. Erməni tankın birini çıxardıb oradan. Qənimət parkında çıxartdığı maşın var. Yəni, böyük qəhrəmanlıqlar eləyib. Yenə bir axt dedim, 21 əsgəri mühasirədən qutarıb. Əyağından yaralı ola-ola. Çox böyük sücayətlər görsədib, qəhrəmanlıq eləyib. Yəni, mən o şükür namazını qılıb, şükür səcdəsinə gedəndən sonra Əsəd elə bir məqamla yuxuma gəldi, girdi ki, o çəkildəki gülüşü heç idi onun yanında. Mən buna tərif verdikcə, bu elə gülür, elə gülür, rüya gedir gülməkdən. Bir həftədən sonra Əsəd neytralda qalmışdı. Biz bir həftə Əsəd axtardı, Xocavənd döyüşündə gedən yolda orada şəhid olmuşdu. Bir həftədən sonra Xocavənddən götürə bildik. Gülə-gülə də necə bu cür gülürdü, atası yüzünü açıb baxanda o cür atasına təbəssüm eləyib. Arzuları, sevgiləri çox oğullarımızın çoxsa qalsaydılar, çox böyük işlər görəcəkdilər. Çünki buradakı oğulların çoxsa universitet tələbələridir. Çox gözəl yerlərdə işləyən balalarımız var. Çoxsa hərbiçiydi. Amma ömürləri qısa oldu. Rəs Həşimov, Rövşən Qasımov.